Paytaxt marketlərdə adi günlərdən fərqli olaraq vəziyyət belədir. Həftə sonu karantin rejiminin tətbiqindən əvvəl marketlərdə daha fərqli mənzərə yaranıb. İnsanlar daha çox alışveriş etməyə can atır. Müştərilər alışveriş edərkən əsasən gündəlik qida rasionuna üstünlük verdiklərini deyirlər. Marketlər həftə sonu bağlı olacaq tam olaraq. Onunla bağlı alışveriş edirsiniz? Yox, düzünə qalsa onsuz da şənbə günləri alışveriş edirik, işdə oluruq, amma sabah bayra çıxa bilmədiyimiz üçün bəli, imkan daxilində çalışırıq bu gün ona. Amma ümumiyyətlə şənbə günlər. Ən çox hansı məhsula üstünlük verirsiniz? İndi baxır, hər cür alırıq da, indi süd məhsullarından alırıq, indi meyvələrində çalışırıq meyvələr. Burada çox yaxşıdır, pomidor, xiyar qiymətləri də yaxşıdır, mövcud meyvələr, alçalar. Yəni hərəsindən biraz alırıq. Təşviş var sizdə ki, məhsullar qurtarar yayıl? Yox, yox, elə bir təşviş yoxdur, yox. Yox. Açığını deyim, yenə deyirəm, mən hər şənbə bazar gəlib bazarlıq edirəm. Bugün yeganə ona görə bugün gəlmişik, elə bir təşviş yoxdur. Yəni iki gün də elə bir böyük, necə deyirlər, böyük vaxt da deyil. İki gün evdə olacaq, yəni elə bir təşviş yoxdur. Boldakı hər şey də var, boldur, marketlər boldamız. Xanım, salam. Məhsullar nə istəyirsiniz? Başa düşmədim. Karantinlə bağlıdır alışverişiniz? Yox, gündəlik. Ən çox hansı məhsula üstünlük verirsiniz? Hamısına. Bildiyiniz kimi şənbə bazar günü tam marketlər bağlı olacaq. Onunla bağlı nəsə əlavə bir alışveriş etmisiniz? Valla yox. Ancaq ev alışveriş. Gündəlik alış. Küflət çoxdur. Küflət çoxdur, gündəlik alışverdi. Artıq heç nə almamışıq. Poliklinikada işləyirəm. Ona görə məcburam, yəni şənbə bazar olanda, 5-ci gündür, bugün mənim sümənimdir. Ona görə gəlmişəm bazara görə. Karantinlə bağlı nəsə evə başqa bir məhsullar alırsınız? Yox, gündəlik bazarlıqdır, süddür, ağartıdır, yəni soğandır, kartofdur, kartoşkam var idi, soğan götürdüm, xoşuma gəldi, gördüm soğan, yaxşıdır. Göyərtidir, pomidor, xiyar, meyvə, belə indi baxacaq qalmasılara da, bir də nəvələrimə gedəndə yanda şənbə bazar, onlara bazarlıq eləyirəm, çipsidir, belə şeylər. Hayrə heç nə. Xeyirli bazarlıqlar. Çox sağ ol. Karantindən təşvişə. Bu dəhşət, hər şeyi biz öz yerində qayda qanunla hərəkət edirik. Bu maskanla, belə evdəki hər hərəkətlərimizi işdə, hamısına riayət edirik. Ki ölkəmiz düzəlsin. Ən çox hansı məhsula üstünlük verirsiniz? Ən çox məsuliyyət elə çəkirəm ki, mağazindən ət alıram, bilirəm ki, hökumətdən gəlib. Qorxurlar da daha yerdə, orada burada kəsilmir. Məsəl üçün toyuğu burdan alırıq, əti burdan alırıq, yumurtanı. Qalpəsa, sosiska almıram. Ha, belə. Sonra süd məhsullarına, qatığa, belə şeylərə üstünlük verir. Onunla bağlı, nədir, iki gün bağlı olacaqdı, nə olar ki? Ən çox hansı məhsula üstünlük verirsiniz? Gündəlik. Gündəlik elə hər bir şey, ətdir, nə bilim, yağdır, toyuqdur, hər şey. İnsanlar var ki, təşvişə düşüblər, alışır. Yox, mən təşvişdə deyirəm. İki gün bağlı olacaqdı, onsuz da onun nə problem var? Bəli, normal. Qorxulu bir şey yoxdur. İki gündən nə olacaq? Allah böyükdür. Heç nə olmaz. Sağ olun. Mağazanın rəsmi nümayəndəsi bildirdi ki, həftə sonu marketlərin bağlanması xəbərindən sonra bir qədər sıxlıq müşahidə olunur. Müştərilər daha çox un, yağ və süd məhsulları, təmizlik vasitələri, ət məhsulları, spirtsiz içkilərə üstünlük verirlər. Onun sözlərinə görə mağazanın anbarında müştərilərin tələbatını qarşılamaq üçün kifayət qədər ərzaq ehtiyatı var.